Gündem Xəbərlər kanalına hoş gəlmisiniz. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri belə videolara şikayət ata bilməsin. Hər kəs yorumlara Qarabağ Azərbaycandır yazsın. Artıq Araz çayı üzərində ilk körpünün tikintisinə başlanılıb. Yəni bizim Azərbaycanın digər ərazilərindən Naxçıvana keçmək üçün alternativimiz var. Demək istədiyim odur ki, Ermənistan istəsə də, istəməsə də buraylaşacaq. Bu bir şansdır. Bunu Xarici İşlər Naziri Ceyhun Bayramov TRT Haberə müsahibəsində deyib. Azərbaycan ərazisində Ermənistan sərhəddinə qədər avtomobil həm də dəmir yollarının tikintisi, avtomobil və dəmir yollarında işlərin 50%-dən çoxunun tamamlanıb, bu işlər 2023-cü ildə yekunlaşacaq. Azərbaycanın digər əraziləri ilə Naxçıvan arasında alternativ kommunikasiyaların yaradılması baş tutacaq. Sadəcə regional əməkdaşlıqdan kənarda qalmamaq üçün indi Ermənistana növbəti şans verilib. Qərarı isə özü verəcək. Hesab edirik ki, İrəvan düzgün qərar qəbul etməsə, ən böyük zərər özlərinə dəyəcək.